Qubadlı uğrunda gedən döyüşlərdə hər iki ayağını itirən qazimiz, kapitan Polad Rızayev şəhidlər xiyabanına gələrək məzarları ziyarət edir. 32 yaşlı hərbiçi ayaqlarını Qubadlının işğalından azad olunması uğrunda qurban verir. Ürəyi vətən sevgisi ilə döyünən Polad və onun timsalında digər igidlərimiz və şəhidlərimiz Azərbaycan əsgərinin nəyə qadir olduğunu bütün dünyaya sübut etdi. Kapitan Polad Rızayev müsahibələrinin birində deyib ki, onu vətənə olan böyük sevgisi hərbiyə gətirib. Elə buna görə də cəbhədə olan kapitan ağır yaralansa da əvvəlcədən hər şeyi gözə alıb. Onun ən böyük arzusu müalicə aldığı hospitaldan çıxandan sonra ilk olaraq Şəhidlər Xiyabanı ziyarət etmək idi və qazimiz bu arzusuna çatdı.